Gözəl konsert proqramımızla Gəncə Filarmoniyasının möhtəşəmliyi ilə üz-üzə gəldik. İnandığımızdan da çox gözəl bir zaldır, salondur səslənmə və görünüşü. Əlimizdən gələn qədər öz musiqimizlə, muğamımızla, hətta Gəncə mahnımızla da Gəncələrə bir töhfə gətirdik. Çox gözəl konsertimiz, çox şükür keçdi və ümid edirəm ki, bu bizim axırıncı yox, axarıncı konsertlərimizdən olsun inşallah Gəncədə.